Mən 1990-92-ci illərdə Ağdarlı rayon polis şöbəsində zabit kimi xidmət etmişəm. Həmin vaxtlar Xocalı hadisəsi də baş verdi. 1992-ci ilin fevral ayının 25-i 26-sında mən Ağdamdaydım. Biz əlimizdə silah, xocalılara köməkliyət etmək istəyirdik. Xocalılara köməkliyət etmək üçün o zaman Ağdamda o qədər hərbi hissə, o qədər texnika, o qədər insanlar var idi ki, onların sayı hesabı yox idi. Həmin texnika ilə, həmin hərbi hissələrlə nəinki xocalını Hətta Qarağov azad edilmək mümkündü. Lakin çox təəssüf ki, həmin vaxtları Xocalının azad edilməsi üçün az bir miqdarda, yəni müəyyən hissələrin adamları eləcə də Ağdamın o zaman mənim dostum tank komandiri Səfərləli, eləcə də Trampolat e, onun köməklik sayəsində müəyyən işlər görülsə də, onlar qəhrəmanlıqla həmin hadisələr prosesində rəhmətə getdilər. Mən e, 92-ci ilin mart ayında artıq Ağdama getmişdik ki, orada Şirin Müzeyin batalyonu silah döyüşü xatirələri təmin edəcək. Çünki Şirin Müzeyin batalyonu o dövrdə Ağdam və Ağdam ətrafında olan ərazilərin erməni işğalçılarından xilas edilməsi üçün lazımi işləri görürdülər. Bilsəmin vaxtı Ağdamın içərisində olan və həmin dövrlərdə orada dəfn edilən Xocalı şəhidlərinin qəbrlərini ziyarət etmək üçün həmin əraziyə gəldik. Və orada qərarə gəldik ki, həmin yerin bilavasıda ə videoya çəklişinə aparadı. Və həmin vaxtı biz orada bir qadını rast gəldik. Həmin qadın ağdanlı, yaxşı bir qadın idi. O qadın bizi görərkən bildirdi ki, aparın da, aparın, göstərin və dünyaya çatdırın ki, bizim başımıza nə kimi müsbətliklər gəlir. Moskva bundan inanmır. Moskva küyəcə bu hadisələrdən xəbər tutsaydı, bu hadisələr baş verməzdi. O da şəhərlər şəhər xaricə yollar getəndə Kailin qoralara yerinçinə. Yerinçinədə ünəmmür Moskva. Çöpövlənlərindənmür. O qadın bilmirdi ki, bizim başımıza gələn müsibətin əsas səbəbçisi Rusiya və Rusiya dövlətidir. Hansı ki, 1985-ci ildə Gəncədən Bilavastafan kəndinə ə e, dislokasiya olunmuş hərbi hissə 3366-cı motatıcı alay bizim başımıza gələn müsibətlərin əsas səbəbkarı idi Mən indi görürəm ki, bizim bəzi insanlarımız da elə həmin 92-ci ildə olan o ağdamanlı qadının e, düşüncəsi kimi, onun e, həyata baxışı kimi düşünür. Elə zənn edir ki, bizim başımıza gələn bütün pisliklərdən Moskvanın xəbəri olsa, Moskva bizi bu bəlalardan xilas edəcək. Amma mən sizə açıq şəkildə deyirəm ki, bizim başımıza gələn bütün pisliklərin səbəbkarı Moskva Beyləcə də Rusiyədə tə olmuşdur. Necə ki 1813-28-ci ildə Qüristan Türmənçay sülü məqaləsi ilə bizim ərazilərimiz tarmar olundu. Bizim Dərbəndimiz, Tərbəndimiz, Təmirqapı Dərbəndimiz, borsalımız, eləcə də indi Qərbi Azərbaycan deyilən Ermənistan ərazisi bunlar hamısı hissə-isə hissə düşmənlərə verildi. Və bunların da verilməsində əsas səbəbçər Moskva və Rusiya dövləti idi.